Yapon və Çin adətlərindən sayılan bonsay inkişafını tamamlamış, lakin yarpaq və çiçəklənməsi baxımından böyük bir ağacın bütün xüsusiyyətlərini daşıyan miniatür bitki modelinə deyilir. Cırtdan ağac yetişdirmək sənəti sayılan bonsayla Azərbaycanda çox az insan məşğul olur ki, onlardan da biri 17 ildir bu işlə məşğul olan Lənkəran sakini Faiq Axundovdur. Mənim hazırladığı bonsaylar içində sidr ağacı, Himalay sidri, dəmir ağacı, qara gilə, yemişan, şümşat ağacı və başqa ağaclar, armud ağacı və s. ağaclar vardır. Biyoloq xüsusi qaydalara əməl etməklə, növündən asılı olaraq 4-10 il müddətində ağacların kiçik modellərini əldə etməyin mümkün olduğunu deyir. Gördüyünüz bu ağac azad ağacıdır. Təbiətdə bu ağacın hündürlüyü təqribən 20-25 metr, diametri isə 2-2.5 ola bilər. Amma gördüyünüz bu bonsay, yəni azad ağacından düzəldilmiş bonsayın hündürlüyü 25-30 santidir, 35 santidir. Bunun yaşı təqribən 15 yaşı var. Qiymətinə gəldikdə isə xaricdə bu tipli ağaclar daha bahalı olsa da, bölgəmizdə təxminən 150-300 manat arasında dəyişir. Qiymətə təsir edən ən başlıca amil isə ağacın yaşı hesab edilir. Bununla yanaşı bonsay ağacının qiymətinə onun çiçəklənməsi və meyvə gətirməsi də təsir edir, o cümlədən qablaşdırılması. Məsələn, bu oleandr ağacı çiçəklədiyi üçün nisbətən bahalı bonsay hesab edilir. Qeyd edək ki, böyük zəhmət hesabına əldə edilən bu kiçik görünüşü qoruya bilmək üçün dekorativ ağaclara zaman-zaman xüsusi qaydada qulluq etmək, budamaq lazımdır. Həmçinin işıqlı, sərin bir mühitdə saxlanılmalı, su püskürdülərək nəmləndirilməlidir. Belə olduqda isə onlar hətta 100 illərlə belə ömür sürür. Məhəmməd Rzayev, Şahin Mirzayev, Lənkəran.